İmam sevir o insanı ki fədakardır da. Yəni təkcə bu mənim yox. Mən nə etməliyəm? Nə eləməliyəm? Adam var 3-4 kəlməyə şəkk şübhəyə düşür. O əziz deyil. Əleyhissalamın ümumiyyətlə səhabələrə haqqında deyəcəyi sözlərin bir ikisini yığmışam. Onlara deyib ki, onda bu xüsusiyyət vardı. Görünən bu da onu təqdir edirsə biz də belə görmək istəyərdik. Biri Zeyd ibn Soğan haqqındadır. Gəldi, dayandı, o dünyasını dəyişəndə başının üstündə dedi, Rahiməkallah ya Zeyd. Allah sənə rəhmət eləsin. Adama imamı deyə. Maraqlıdır. Xoş şanlı ki, Allah sənə rəhmət eləsin. Biz demirik, Allah sənə rəhmət eləsin filan kəs. Deyirsən, həyatda azaqanı olan idin, az gözləntin var idi, amma əziməl məunə, çox kömək eləyən idin. Hey çalışırdın, nəsə eləyirdin, amma belə də azla inirdin, kifayətlənirdi. Adətən insan imtiyaz çox istəyir, öhdəlik az istəyir. Deyirsən, ya elə dördün. Sən heç o qədər imtiyaz arzusuna da deyildin, amma elə öhdəlik axtarırdın və icra eləyirdin. Görünən budur ki, imam sevir o insanı ki, fədakardır da. Yəni, təkcə bu mənim yox. Mən nə etməliyəm, nə eləməliyəm? Bu cürlə insanları sevir. Mən hətta bəzilərindən indi yadıma düşür. Sahabələrin də bu xüsusiyyətini görmüşəm. Məsələn, qapısına qoymayanda imam onu deyib, nə var məndə qoymur? Demirək, niyə qoymur? Nə var məndə qoymur? Özünə qayıdır da. Bu yaxşı bir dənə nöqtədir. O başının üstündə idi, can verirdi. Hələ dünyasını dəyişmiş. Bunu deyəndə o da deyir, gözünü açdı, baxdı imama dedi, əntə fəcəzəkəllah xeyrən ya əmirəl müminin. Yəni, nə keçibsə səndən keçib də bizə, sənin əlinlə biz bərəkətlənmişik. Ya əmirəl müminin. İmamı ilə bir diskusiyasıdır can üstündə olanda. Bu bir. 2. Malik haqqında. Düzdür, Malikin gedib gəlmədi onun başının üstündə, amma xəbəri çatdı Malikə. Dedi, Malik və ma Malik. Malik və ma Malik. Vallahu ləv kənə cəbəllə kənə finda. And ola Allaha dağ olsaydı, böyük bir, zirvəli bir dağ olardı. Ləv kənə həcərən ləkənə saldən. Daş olsaydı, qaya olardı. Nə mənada? Yəni, qayanı vurursan, qıra bilmirsən də. İzzətin də mənası budur. Əziz də ərzun izaz təsvirində gətirir. Onu da 2 dənə, 3 dənə kəlməylə şəkkə sala bilmirsən və yaxud iradəsini sındıra bilmirsən. Əzizdir. Həm nəzəri baxımdan əzizdir, həm əməli baxımdan əzizdir. Adam var 3-4 kəlməyə şəkkə şübhəyə düşür, o əziz deyil. Adam var, məsələn, bildiyi haqq yolda 2 nəfər deyir ki, getmə, 1 nəfər ruhdan salır. Bu 4 addımdan sonra dizləri düşür yerə. Bu əziz deyil. İzzətli deyil. İzzətli deyil. İzzət bu deyə. İzzət həmişə mənası bu deyil. Çox insan səni istəsin. Həmişə mənası bu deyil. Bəli, izzətli insanın məhəbbətini Allah qəlblərə səpir və ona qarşı nifrət də olur qəlblərdə.